Geçen defa gün bizde olan da Şebnem Tozlu'ya zəng elədi. Şebnem hanım sonda bildi. Yusuf müəllim o başka alem oldu. Şebnem de özünüz açıkladınız da. Yok yok, Şebnem bildi ya. Ben de Nazan Hanım'a deyirəm, Nazan Hanım'ı görən biləcək, bilməyəcək, yanına Nazan Hanım'ı zəng edir. Nazan Hanım, haradasın, evdəsiz, soruşuram. Yok, yok, məni çox çaşdırdı. Mən elə bildim ki, mən efirə gələcəkdim. Elə bildim, Rövşənlə məni çağıracaq. Soruşdu, Rövşənlə çox duetləri var. Biraz danışdı. Məni çox çaşdırdı. Çaşdırdım ki, bilməsin. Sonra reklamdan sonra biz zəng elədik. Gəlin, həmin o ana bir qısa nəzər salaq. Alo. Alo. Bəli. Nazan xan, salam. Salam. Bu, bilmirəm, məni üzdən görsəz tanıyarsın, Məryəm xanımdır. Məryəm xanım kimdir, xanım? Məryəm xanımdır, yəni biz bu, bir dəfə bu Pərvizə belə bil ki, pul verdi, aldı, dedi, gətirəcəm Nazanın xanımı. 1000 manat. Yəni 1000 manat aldı, 1000 manat dedi, gələndə götürərəm. Yəni mən də qudalarımın şahın toyuydu da, gəlmədiniz. İndi onlarla da mən düşmənçiliyim olubdu. İndi qalmışam belə başa sala bilmirəm ki, bu Pərviz niyə belə iş görür? Nəyə, anlamadım. Toya çağırmışdıq sizi. 1000 manat da bizdən pul aldı Pərviz. İşçiniz... Nə vaxt olub? O, deyim sən, nə vaxt idi? Yanvar. Yanvarda zatı oldu. İndi də bunların ikinci uşağın toyudur. Heç olmasa da oraya gələ bilərsiniz mi? Ay, neçəsidir? Bazar günü. Bu bazar? Bəli, bəli. Yani biz bir dənə danışım görüm bazar günü bizim harasa gedəcəyimiz yerimiz var. Mən ta bilmirəm, Pərviz məni ta doladı. Mən hirslənmişəm onun əlindən. Mən Pərviz sizi dolaya bilməz. Bilirsən, ay qız ben sizi. Bir dəqiqə. Əgər toyu siz atqaz eləmişsiniz, biz atqaz eləmişsiniz. Yo, yo, biz atqaz, yo, biz gözlədik, toyda gəlmədiniz. Mən dedim, pusatına gələr, indi gələr, pusatına gələr, indi gələr. Mən ta, mən şapalaq yeməkdən, söz yeməkdən mən yoruldum, ay qız ben sizi. Pul vermişsiniz, mənim xəbərim yoxdur. Bir dəqiqə Pərvizlə. Mən ona görə dedim ki, mən yığıram mənim nömrəmi bloka atır. Elə şey olar mı ki, ay qurban sizə, bir elimizin sənətkarı sevirik biz sizi. Bir dəqiqə sizə bir söz söylüyorsun, Məryəm xanım. Mən 1000 manata toya getmirəm. Yo. O ne sizdən danışır? O 5 kimi aldı bizdən, dedi ki, gələndə de götürəcəm. Gör nə vaxt olub ha. Heç nəyə danışmışdınız? Dördə. Orada telefonda qadın səsinə çox oxşuyurdu. Oxşuyur. Əvvəla... İndi Elgünə zəng, heç nə deməyək. Yo, yo, əvvəla bütün tamaşaçılardan üzr istəyirəm. Niyə? Ələkçinin qıl verəni budur. Bu qızışdırıb onu, valla. Bax, bu qızışdırıb. İndi nə edəcəksiniz? Zəng edib Elgünü, dişinizin dibindən çıxan deyəcəksiniz. Deyəcəksiniz Elgünə, Elgünə. Elə elə gəriz alırsan, zövq alırsan, belə şey. Niyə? Allah qızı. Şov da eləncədir də. O verilişdə dava qırğın olmasa rahat gedə bilərəm. Bəlkə evində deyil, bəlkə. Deyil, o nə zarafat deyiləmirsən, mən illərin sənətkarı belə, mən sənə üçün kiməm, mən sənə üçün Bahar Lətif qızıyam, elə deyil. Elə deyil. Mədən surətə deyəcəm, mən zəhib bilmirsiniz. Zarafat eləyirik də. Salam. Alo. Salam. Elgündür. Bəli. Elgün Nazan xanımdır sənə narahat eləyən, nə tərsən? Salam, salam Nazan xanım, salam, çox sağ olun. Elgün, məni niyə pis günə qoydun, bala? Bəli. Məni niyə elə pis günə qoydun? Vay, əstəğfurullah, əstəğfurullah. Bu hamısı lazım işlərdir, mənli bir şey. Bəlkə mən elə bir ağır söz deyərdim. Bəlkə Allah mənə o səbri verməzdi. Mən axı dünənki uşaq deyiləm, məni ne... O dedi. Bəs sənin öz ağlıba nə gəlib? Niyə demirsən ki, mən eləyə bilmərəm? Olurdu, belə... Elə bir situasiya idi ki, yəni, nə bilim, o deyirdi ki, plan müğənnilər, elə müğənnilər açıqdır, mən bu müğənnilərə arxaynam. Yəni, onlar, yəni, heç bir şey eləməzlər, ona görə bəzi məcburiyyətdən belə elədi. Valla, nə bilim, çox ayıb oldu amma, utanmadım. Çox ayıb oldu. Utanmadım. Necə deyim? Məncə, elə bir qəbahətli bir şey olmadı, yəni, siz barədə də kimsə nəsə artıq kəlmə işinə yazma, hamı deyil, bu xamın təbirini eləməzlər. Valla, hamı deyir, mənə deyir, utanmadı, o sənə ələ saldı. Estağfurullah, Nazan xanım, ələ salmaq ayrı, yəni o, yəni, belə deyim, bir şəxsi qərəzi... Yaxşı, bu bir yana, bu toyu axırı neçəyə danışmışdınız məndən? Onu mənə de görüm. Toyun qiyməti. Toyun axırı. Hə. Toyun axırı. Axırı neçəyə danışmışdın məndən, heç olmasa onu de bilim.
4 bine deyirsən danışmışsın. O yarım saatdir, yoxsa bütün toydu? Ya, yarım, yarım. Hə, indi sən çörək taparsın. Allah hamıdan olsun bu kadar. Amin ata. Bir də başına dönərəm. Məndə işin olmasın, belə şey eləmə. Çox xahiş eləyirəm. Birdən səbirsiz olardım. Birdən ağzımdan bir pis söz çıxardı Allah eləməmiş. Mən neyin yerdim? Mən neyin yerdim? Mən nə cavab verərdim? İnsanların üzrünə necə çıxardım? Normal bir şeydir əslində. Məsələn, o qırıq olaraq yalarsa, elə bir dəhlət edilmə. Bax, düzünü denə. Sən elədin, Zaur elədi bunu. Düzünü denə. Yox, bu ideyanı Zaur verir. Yəni, mən açığı... Onun fitvasına çox getmə, onun dostluğu ilə düşmənliyi bilinmir. Onun fitvasına çox getmə. Yox, əstəğfurullah, yenə də indi ağlımız, şüurumuz vardır. Amma yenə də deyim, bu obraz olaraq, məsəl üçün, Elgin'in o elədiyi obraz olaraq, o benzinli adam ki var, zəhlə tökən. Ona nə deyilsə ki, heç kimi də qınamaz ki, yəni bu konkret zəhlə tökən bir obrazdır. Belə həyatda belə insanlar var. Qardaş, salam eləyəcək. Nazan xanımın qardaşıdır. Ayıb deyil mi qardaş, sən öyle eləmişsən? Qardaşı hansı Zaur Kəmal? Sən artıq bilirsən evirdə olduğumu, ha? Evirdə olduğumu bildin də? Elgün, səni necə məcbur eləmişdirsə, məni də elə məcbur elədi, bala. Bir-bir Elgün, Elgün, bir-bir. Elgün, bir-bir sən. Xeyrbəydi indi. Bəli. Bir-bir oldun artıq. Elə zəif olma, elə qorxma, müğənlərdən kibir də eləməyəcəm, belə eləməyəcəm. Denən bu sfera, bu çəkinmə, denən hara istəyən şikayət elə, məhkəməyə ver. Müğənli ilə heç bir sənət yoldaşımızla, heç aramda heç bir incəlik olmuyor. Yarananda belə çalışmışam ki, qarşısını alım. Yusuf mənim yıxmışdı mı səni? Yox, yıxmayıb. Səla, bir dən Nazan xanım, təzdən bir dən onunla danış, bir dən elə o səsinə, o qadın səsi ilə. Nazən xanına. Hə, hə, eşidir, tez ilə. Toy söhbəti. Aha. Ay, Nazən xan, vermiş isən o pulu. 1000 manat alıq sizdə. Mən 1000 manata toya getmirəm axı, necə 1000 manat pul alıb? İndi bir şey alıqsa, onu bir 5000 manat. Elkin, indi yanında güvə kimsə keçir, uşaq o səsini çıxart. Ay, Rəsul, o yüzdə oynasan, o səsini eşitmirəm. Ay, Nazən bacım. Bəli. Çox sağ ol, Elgün, minnətdarıq. Elgün biraz da şey oldu, getdi özünə. Özünə biraz getdi. Mikrofona. Nə tər mənə elədiniz? O cürdə bilmə, heyfin çıxmalıydı qadın. Bir-bir oldu. Mən illərin dostuyum.